Vətən şeiri. Ey vətən, ana vətən, heyranam sana vətən. Dupduru göllərin var, yamyaşıl çöllərin var. Dağların baş başadır, düzlərin tamaşadır. Dərələrin dərindir, yaylaqların sərindir. Nə gözəldir qucağın, doğma odun ocağın. Kəndlərin gül çiçəkdir, şəhərlərin göyçəkdir. Sakitdir gendüzlərin, coşqundur dənizlərin. Sən dünyanın gözüsən, taleyimin özüsən. Sevirəm bayrağını, öpürəm torpağını. Yazanı Əhməd Cəmil.